Mən bunu çox belə iddialı danışıram, belə bilirəm danışıram, gəzmişəm mən hər yeri, çox yer gəzmişəm. Yoxdur bu boyda qəbristanlığı heç bir yerdə. Hələ bu qəbristanlığın yarısını su aparıb, yarısında o vaxt Sovet hakimiyyəti gələndə dağıdıb qəbirlərini çıxardı, burada nəsə istifadə edə bilər, dağıdıblar biraz əhalinin tarixini məhv etmək məqsədi olub, yoxsa başqa məqsədlər olub, olubsa dağıdıblar, yox eləyə bilər. Bu boyda kənd, qədimi kənd Azərbaycan bəlkə nə bilim Azərbaycanın bu zonanın indi nə bilim ta qədim Albaniya Sasanilər imperiyasının o vaxtlara gedib buralara tarix çıxır ki, burada yaşayış olub. Bu qədim qəbristanlıqdır. Biz kötükdən bu torpaqda yaşayırıq. Yəni biz yəni bu Cimi Tatları şeyləndir, adlandır. Cimi Tatları qədimdən Cimi Tatları adlandır. Yəni Azərbaycan tarixində də bəlkəsini tapıb bir neçə dəfə. Yəni bu belə deyil ki, bu ləğv olub gedir, məhv olub gedir bu kənd. Görmüşsən bu qəşəng evlər tikilib çay daşından. Qədimdən bizdə 2 mərtəbə, 3 mərtəbə evlər var çay daşından tikilib. Hal-hazırda tarixi abidələrdə nə var kəndimizdə? Tarixi abidə bizdə bu da hal-hazırda bir dənə qalan məsciddir. Yəni məscid də ki çox qədimdir. Yəni bizim kənd o vaxt mərkəz olub din buralara gələndə bu zonada ən böyük mərkəzlərdən biri olub. Yəni bu əhali sayında da var. Yəni tarixdə var ki əhali sayısı çox böyük olub bizim kənddə 1000-dən çox ev olub. Nə bilim 7-8 min əhalisi olub. Bu var tarixdə. Böyük bir kənd olub. Sırf burada yaşayıb ora gedirlər. Orada hələ bu gün hamı bilir ki, Cimilidir. Yəni bir də Xaçmazın kəndi var. Belə ən böyük kəndi deyə bilmərəm. Bəlkə ən böyük kəndlərindən biridir. Qusarçay kəndi var. Yəni onun əhalisinin 80-90% Cimillərdir. Yəni onlar özü də bilir ki, Cimilidirlər. Yəni Cim kəndi, sonra başqa bir kənd var. Xəzərli dəniz qırağında biz o vaxtına Xanlıqoba deyirdik. Xəzərli. Orada Cimillər yaşayır. Var bir neçə kənd yenə. Cimillər olan sıx olan yerlərdir. Qubanın özündə, Bakı, Sumqayıt hər tərəfdə dağılışıblar, yaşayırlar. Allah hər kəsin canını sağ eləsin. Kəndçilərimizdir, cəmaatımızdır, fəxrimizdir hər biri. Yəni bu kənddən ziyalı insanlar da çoxdur. Bizim hələ indi göz qabağında olan ziyalılarımız da çoxdur. Yəni bütün sahələrdə, istər mədəniyyət sahəsində, istər incəsənət sahəsində, istər siyasi arenada, yəni bizim kəndimizin tanınmış simaları var. Yəni biz onlarla fəxr eləyirik həmişə ki, bizim bu kənddə fəxr eləyirik, cəmaatla fəxr eləyirik.